Bu gecə Bakıda 3 avtobusun iştirakı ilə yol qəzası baş verib. Zığ qəsəbəsi ərazisində Bakı Nəqliyyat Agentliyinə məxsus Bakubas MMC-nin 3 avtobusu toqquşub. Hadisə şahidləri bildirir ki, qəzaya səbəb avtobus sürücülərinin yarışa çıxıb dayanacağa tez çatmağa çalışması olub. Avtobuslar toqquşandan sonra onlardan biri hərəkətdə olan Mercedes markalı mini avtomobilinə dəyib. Avtobusların arxa, ön və yan hissələri əzilib, hər üçünə ciddi ziyan dəyib. Hadisə nəticəsində xəsarət alan olmayıb. Bakubas MMC isə qəzaya ilkin səbəb kimi yağışlı havada yolun sürüşkən olmasını göstərib.